Skalyoz onurğanın deformasiyaları, duruş və yeriş pozğunluqları kimi fiziki problemlərə, eləcə də son dərəcə ciddi həyat üçün təhlükə yaradan sağlamlıq problemlərinə səbəb ola bilər. Tibdə onurğa deformasiyası da adlandırılan bu tip xəstəliklərin düzgün müalicəsi üçün müxtəlif görüntüləmə və ölçmə üsulları ilə deformasiya tam başa düşülməlidir. Skalyoz kimi tanınan onurğa əyriliyi struktur deformasiyalarının təxminən 80%-ni təşkil edir. Əyrilik dərəcəsindən asılı olaraq skalyoz uzun illər hiss olunmaya bilər və ya ağciyərlərə təzyiq göstərə bilər. Bu zaman təcili müdaxilə mütləqdir. Xəstəlik gec aşkar edilərsə, xüsusilə uşaqlıqda müxtəlif sağlamlıq problemləri, böyümə və inkişaf geriliyi yaranır. İnsanları böyük yaşda ağrı narahat edir və bu skalyoz zamanı hətta fəqərarası disk yırtığı kimi ağrılar ola bilir. Bu da ondan əlaqəlidir ki, uzun müddət əzəllər spazmda qalır və xüsusilə də əgər onurğada burulma varsa, rotasiya dediyimiz, bu zaman əzəllər tam spazma girir və böyük yaşlarda skalyoz ağrı ilə, onurğada olan ağrı ilə yanaşı, eyni zamanda daxili orqanlara da fəsad verir. Belə ki, əyriliyin düşdüyü nahiyəyə görə daxili orqanların işini pozur. Çünki bildiyimiz kimi daxili orqanları qidalandıran sinirlər fəqərarası dəliklərdən çıxır, yəni onurğadan paylanır. Əgər həmin nahiyədə hər hansı bir sıxılma, burulma varsa, bu zaman onu qidalandıran, oradan çıxan sinirlər həmin qidalandırdığı orqanın işini, belə deyək də, artıq işi pozulmuş olur. Həkimin sözlərinə görə skalyoz daxili orqanlarla birlikdə sinir sistemində birbaşa təsir edir. Belə ki, skalyozdan əziyyət çəkən insanlar digərlərinə nisbətən daha çox əsəbi olurlar və tez hövsələdən çıxırlar. Döş fəqərələrində olduqda bu zaman ağciyər ürək əlamətləri verir. Təngi nəfəslik, ürək döyünmə, aritmiya, tez yorulma, yaddaşsızlıq və s. kimi simptomlarla özünü biruzə verir və bel nahiyəsində olan həzm sistemini pozur. Mədə ağrıları, həzimsizlik, ishal, qəbizlik, hətta kiçik çanaq orqanların pozur, yəni menstrual siklin pozulması və s. kimi digər əlamətlərin pozulması ilə özünü biruzə verir. Qeyd edək ki, skalyozu olan insanlarda idman və korset kimi konservativ müalicə üsullarına baxmayaraq irəliləməsi davam edən və onurğa əyriliyi 45-50 dərəcədən yuxarı olan skalyoz vəziyyətlərində cərrahi müalicəyə üstünlük verilir. Ən ciddi əməliyyatlardan biri olan skalyoz əməliyyatından sonra xəstəni müəyyən müddət ərzində yaxından izləmək lazımdır. Əməliyyatdan sonra insanın gündəlik həyat fəaliyyətinə qayıtması 3-4 həftə çəksə də, əməliyyatdan sonra 3-6 ay ərzində hər cür fiziki fəaliyyəti həyata keçirmək mümkün olur. Nəzərinizə çatdıraq ki, skalyozun müalicəsi ilə bağlı ətraflı məlumat almaq üçün ilk öncə beyin və sinir cərrahiyyəsi bölmələrinə müraciət etmək lazımdır. Həmçinin erkən yaşda uşaqlarda bəlli olan skalyoz zamanında mütləqdir ki, uşaq nevroloquna müraciət edilsin. Unutmaq olmaz ki, skalyoz birbaşa sinirlərə təsir edən xəstəlikdir. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər.